keçmiş günlərin xatirələri. Xəyalla gedərkən çox uzaqlara, ötən gənclik çağlarım düşdü yadıma. Önümdən illər keçdi, gözlərim doldu, tələbəlik illərim unudulmaz oldu. Nə qədər əziz, kədər dolu xatirələrim, keçmiş yadigar, xoş duygularım. Şam təki qəlbim alışdı, yanmamış söndü, həyat kitabım bir xəyala döndü. Çox gənc idim, nədir günahım, od baxışından alışıb yandım. Kəş bircə dəqiqə qayıdardım geri, yenidən duyardım qəlbimin düyüntüləri. İlahi, sənə yalvarıram, qayıtar eşqimi. Unudum kədəri o dəniz baxışında, oyadım qəlbimdə o gözəl hissləri. Titrəsin qəlbimin incə telləri. Ah Allahım, nə qəddər oldun sən mənə qarşı. Söylə, niyə duymadın, halal olmadı mənə o eşqin duası. Təəssüflər olsun, gecdir artıq, o xoş hisslərim rüyallarda qaldı. Payıq gözyaşlarım qaytarılmaz oldu.